Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Ve bihi nestaîn. Huve hayrun nasirin ve muîn. Bugünkü dersimiz vacib oruçlar hakkındadır. Vacib oruçlar 5 kesimdir ve bu 5 kesimi orucu tutmak vacibdir ve bu 5 kesim oruç tutulmazsa büyük günaha mürtekib olarak. 1. Ramazan ayının orucunu tutmak vacibdir. 2. Kəffara orucunu tutmaq vacibdir. 3. Qəza orucunu tutmaq vacibdir. 4. Nəzir və and orucunu tutmaq vacibdir. Nəzir və and etməklə orucu vacib olur. 5. Böyük oğlun boynunda olan atanın qəza orucularını tutmaq vacibdir. Əssəlamu aleykum və rəhmətullahi və bərəkətuhu.